il saatada ilk dəfə olaraq damcı üsulu ilə becərilən pomidor, badımcan, biber sahəsi salınıb. İsti və quraq yay günlərinə təsadüf etməsinə baxmayaraq, bitkilərin yetişdirilməsi üçün su problemi yaşanmayıb. Tətbiq edilən sistem sayəsində suya qənaətlə yanaşı yüksək məhsullarlıq dəldə olunub. Haradasa sentyabr ayının 5-dən məhsul dərməyə başlamışıq. 3 məhsul içindən də badımcan, biber, pomidor. Allah'a çok şükür ki, yaxşı məhsulumuz çıxır, çok güzel nəticə veribdir, yığırıq, qiymət də yaxşıdır, satırıq, narazılığımız yoxdur. Gördüyünüz kimi, bura yaşayan cəmaat da işləyir, yəni gündə 40 nəfər, 45 nəfər, 50 nəfər fəhlə oğlan, kişi, yəni qadın feyləxları gəlirlər işləyirlər, pullarını alırlar. Yəni, hamı razılıq edir, soruşa bilərsiniz. Pomidorda haradasa bir 50-60 ton civarında yığmışıq. Pomidor biraz gec yetişdi, havalarla əlaqəli biraz gec yetişdi. Bəzi müxtəlif növlər var idi ki, onlar tam 90 günə, 80 günə yetişirdi. 70 günə yetişənlər də var idi. Yəni ki, ona görə biraz pomidoru gec başladıq. Ayın 15-dən başlamışıq, sentyabrın 15-dən başlamışıq, amma badımcan, biber, yəni bunlar ayın birindən məhsul dəyirik. Pis nəticə də verməyib. Ümumilikdə bu il üçün tərəvəzlərə 9 hektar sahə ayrılıb. İlk olaraq sentyabrın əvvəllərində biber və badımcan yığımına start verilib. Bugünə kimi adı çəkilən bitkilərin hər birindən 40 tondan çox məhsul əldə olunub. Həmçinin mərhələli olaraq sentyabrın ortalarında pomidor yığımına da başlanılıb. Havaların yağışlı keçməsi işləri ləngitsə də pomidor tağlarından 50 tondan çox məhsul toplamaq mümkün olub. Hazırda hər 3 tərəvəzin yığımı davam edir. Yox, hələ davam eləyir. Hələ fikrimiz var inşallah oktyabr ayının axırına kimi, bu ayın axırına kimi məhsul dərək. İnşallah hava imkan versə, hava şəraiti imkan versə, yağışlar yağır. Bir iki gün bundan qabaq olan yağışlar biraz bizə bir zərər deyimmi? Yəni biraz çətinliklər yaradıb. Çünki məhsul dəyib, onu sahədən yığmaq üçün adicə hava şəraiti olmalıdır ki, yağış olmamalıdır ki, biz onu yığaq. Yəni, belə başqa çətinliyimiz yoxdur, hər şey yaxşıdır. Biz bütün kübrələri, suvarmanı, o yayın istisində 45 dərəcə, 42 dərəcə, 43 dərəcə, 40 dərəcə istisində biz bu sahəni, yəni gördüyünüz kimi yamyaşıl saxlamışıq. Yəni ki, heç bir yanmamız, qurumamız olmadı. Yəni o damlamanın hamısı sayəsində olubdur. İndi Allah bundan sonra imkan verər, imkan yaradar. Məhsulumuzu yığarıq, çıxardarıq, bazara satarıq. Qiymətlər də var, normaldır, pisdir. Yəni, belə çəkdiyimiz əziyyətdən yəni, peşman deyirik. Hər şey gözəldir, yaxşıdır. İnşallah bu təsərrüfatı böyütmək fikrimiz var ki, gələcəsində gələn illəri iki bu qədər əkək. Əkinən bu sahələr hesabında eyni zamanda əlavə iş yeri də açılıb. Yerli sakinlərin işə cəlb olunmasına isə əkin vaxtında başlanıb. Yığım prosesini gücləndirmək üçün hər gün sahəyə 40-50 nəfərə qədər işçi cəlb olunur. Yerli sakinlər də bu kimi iş yerlərinin açılmasını müsbət qarşılayır. 20 günü mən burada işləyirəm. 20 gündür. Allah kimlər olsun, çox sağ olsunlar. Vaxtı-vaxtında pulumuzu verirlər. Vaxtı-vaxtımıza yeməyimizi, içməyimizi verirlər. Yəni iş həmişə var burada. Allah olanın canı sağ eləsin. Allah köməklər olsun ki, bu əki becəriblər. Az qalıb bir ay onlar işləyirik burada. Vaxtı-vaxtında pulumuzu da verirlər. Yaxşı da kənd yerində işləmək yaxşı şeydir. Gündəlik pulumuzu verirlər, yaxşı məhsuldur. Yağış yağmasa daha gözəl olar, yaxşı gəlib işləyirik. 20 gündən çoxdur ki, biz burada çalışırıq, çox sağ olsunlar. Belə bizə bir şərait yaradıblar. Ailəm böyük olduğuna görə mən gəlib burada işləyirəm. Bu pulla ailəmi də dolandırıram, çox şükür. Çox razıyıq, verdikləri pula görə də çox razıyıq. Yaxşı bizə baxırlar, yaxşı işlədirlər, yaxşı işləyirik özümüzə. Belə sahələr çox olsa daha da yaxşı olar ki, biz işləyib ailəmizi dolandıra bilək. Hava şəraiti imkan verərsə, oktyabrın sonuna qədər yığımın davam etdirilməsi nəzərdə tutulub. Hər bir tərəvəzdən 100 ton məhsul əldə etmək hədəf alan təsərrüfatçı qarşıdakı il üçün əkin sahəsini 2 dəfə artırmağı planlaşdırır. Cabir Məmmədov, Səs TV, Saatlı.